Salam, hər vaxtınız xeyir olsun. Bu günlərim deməli 15 mart 11-ci siniflərin 2-ci zona imtahanında istifadə olunmuş readingin suallarına və cavablarına baxacağıq. Deməli birinci readingi oxuyaq, tərcümə eləyək. Vincent van Gogh was a Dutch painter and one of the prominent artists of all the time. Deməli Vincent van Gogh bütün vaxtın yəni ən məşhur rəssamlarından biridir və deməli Dutch bir rəssamdır. Bu onun milliyyətidir. Deməli, he was the eldest of 6 children in his family. Ailədə 6 uşaqdan deməli ən böyüyü idi və Hollandiyada anadan olmuşdu. Hollandiyada yəni Niderlandda Hollandiyada böyümüşdü. Daha sonra isə London və Parisdə işləmişdi. Haradakı o müxtəlif deməli incəsənət sərgilərində iştirak etmişdi. Bu onun rəssam kimi bacarığını böyük bir şəkildə inkişaf elətdirmişdi. O Rembrandt, Frans kimi deməli rəssamlara öz heyranlığını göstərmişdi. Deməli biz dedik ki, o Holland bir rəssamdır. Bütün vaxtın ən məşhurlarından biri olub. 6 uşaqdan ən böyüyü olub. Niderlandda böyüyübdü. Sonra London və Parisdə işləyib. Müxtəlif incəsənət sərgilərində iştirak eləyibdi. Deməli iştirak edibdi. Daha sonra keçirik ikinci deməli hissəyə. Van Gogh'un deməli rəssam kimi karyerası 1880-ci ildə başlayıbdı və 10 illik davam edib. Yəni 10 il davam, yalnızca 10 il davam edibdi. Onun incəsənət əsərləri sosial məsələlərdən təsirlənibdi, ilhamlanıbdı və əsasən də sakinlərin, yəni insanların mübarizələrini, çətinliklərini göstəribdi. Onun deməli rəsmlərini başa düşməsi, yəni anlaşılması sürətli bir şəkildə inkişaf edir. O öz qardaşına Branches of an Almond Tree in Blossom rəsmi haqqında yazıbdı və izah edib ki, o necə də dərin bir şəkildə Yapon incəsənətindən yəni təsirlənib. Van Gogh çox belə deməli qara rəng istifadə etmədən təbii yolla o qaranlığı göstərməyə necə həvəsli olubduğunu deyir burada. Sonra he painted o çəkmişdi yalnızca mavi rəng vasitəsilə, mavi, yaşıl və qaranın əvəzinə bənövşəyi rəng vasitəsilə deməli Cathedral Terrace at Night əsərini çəkibdi. Theo adlı qardaşına olan məktubunda da rəssam həmçinin razılıqla özünün yeni rəsm çəkmə formasını paylaşıbdı ondan. Çoxlu incəsənət əsərlərinə baxmayaraq onun deməli onları sərgiləmək üçün uyğun yer tapmaq ilə bağlı çətinlikləri olubdu. Onun əsərləri əsasən o yəni yaşayanda tanınmayıbdı, amma ki onun ölümündən sonra geniş belə məşhurluq qazanıb və satış rekordları qırıbdı. Deməli baxırıq 23-cü sualda mətninə görə doğru variant nədir? Vincent öz qardaşı ilə Niderlanda daha sonra köçüb, belə bir şey haqqında bizə məlumat vermədi. Baxmayaraq ki, Vincent çoxlu rəsm əsərlər çəkmişdi, onları göstərməklə bağlı, nümayiş etdirməklə bağlı problemləri olub, elə bunu bayaq dedik. C-də Van Gogh Yaponiyadakı həyatı haqqında öz ailəsinə yazıb, yox. Burada Yapon incəsənəti ilə bağlı deyir, Yapon incəsənətindən yəni təsirlənməsi ilə bağlı çəkdiyi əsər haqqında məlumat verir. Ona görə biz C-ni götürə bilmərik. D-də deyir ki, Van Gogh'un əsərlərinin hamısı öz yaşadığı müddətcə satılıb, belə bir şeydən də danışmır. Vincent ailədəki ən balacası yox idi, yox, ən böyüyü idi. 24-də mətninə görə cümləni tamamlamalıyıq. Theo olan məktubunda Vincent van Gogh Londonda və Parisdə çoxlu rəsm qaleriyalarında, sərgilərində iştirak etdiyi barədə məlumat verir? Yox. B-də deyir ki, yazır ki, yəni onun üçün sadəcə bir rəng kifayət idi ki, çəksin rəsmi, bu da deyildi. Sonra deməli C-də deyir, explained how he used different colors to express darkness. Bu olacaq, çünki biz orada dedik ki, o qara rəng istifadə etmədən, bax o buna olan məktubunda qara rəng istifadə etmədən sadəcə təbii yolla qaranlığı göstərməyə olan həvəsindən danışır və qara rəng istifadə etmədən yaşıl, nə bilim bənövşəyi və sadəcə mavi rənglərdən istifadə edəcək bu Cathedral at Night əsərini çəkməyindən danışır. Deməli cavabımız olacaq C variantı. D-də deyir ki, admitted that, yəni etiraf edir ki, bu onun ən yaxşı əsəridir, belə bir şeydən söhbət getmədi. Y-də deyir ki, Rembrandt və Fransa kimi rəssamlara olan sevgisini göstərir. Bu da deyil. Burada sadəcə deyir ki, yəni bu Londondan Parisdə işləməyi onun
yəni sənətinə böyük təsir göstərmişdi və həmçinin o bu müddətdə də Rembrandt, Frans kimi rəssamlara olan heyranlığını da göstərmişdi. Yəni bu bizə həmin o məktub olan yerdə danışmır. 25-də deyir ki, mətn haqqında təbii ki, A olacaq. Bütün vaxtın, yəni bütün dövrlərin məşhur bir Hollandiyalı rəssamı haqqında idi mətnimiz. 26-da deyir Van Gogh'un artistik karyeranın, yəni rəssamlıq karyerasının what's typical, yəni hansı səciyyəvidir. Bir də deyir ki, he painted his artworks in 10 years time. Deyir o öz rəsm əsərlərini 10 illik müddətdə çəkmişdir. Deməli, bir olacaq burada. Çünki biz dedik ki, onun o 1880-ci ildə demək karyerasına başlamış və bu sadəcə 10 il davam etmişdi. Bunu götürəcəyik biri. 2-də dedik ki, qara rəngdən istifadə ilə o möhtəşəm əsərlər yaratmışdı. Əksinə biz dedik ki, qara rəngdən istifadə etmədən o necə qaranlığı göstərməsini orada məktubda da bildirir. 3-də very few deyir. Very few deyir. Əksinə çoxlu sənət əsərləri yaradıb. Orada numerous demişdim. Numerous çoxlu deməkdir. Deməli 3-də götürməyəcəyik. 1 ilə 4 olacaq ki, onun əsərləri əsasən nələrdir təsvir eləyirdi. Inhabitants-ı residentlə əvəz edib, yəni sakinlərin, yaşayan insanların, yəni həmin o yerlərdə yaşayan insanlar mübarizələrini, çətinliklərini əks etdirirdi. Qoyacağıq A variantını. 27-də demək ikinci paraqrafda motivate, encourage sözlərinin sinonimini istəyir bizdən. Olmalıdır inspire, yəni çox tanış olan sözlərdən biridir. 28-də develop olacaq, improve sözünün sinonimi. 29-da deyir his works were largely unknown when he was alive, but they, yəni bax bu cümlədir. Geyini obtain eləyə bilərsiniz, obtain qazanmaq. Sonra got da eləmək olar. Immense, yəni böyük deməkdir, huge eləmək olar. Yəni böyük məşhurluq qazanıbdır. Popularity məşhurluqdur. Sonra and broke sailor records after his death. Elə yəni bunları dəyişə bilərsiniz. İlk ağlıma gələn sözlər bunlar oldu. 30-cu sualda do you think visiting art galleries or exhibitions is important? Why or why not? Deyir ki, yəni incəsənət qaleriyalarına, sərgilərinə getmək vacibdirmi? Bu haqda fikrinizi bildirin. Niyə hə, niyə yox? Ümid edirəm ki, yəni readingdə də belə bir problemli sual yox idi. Ümid edirəm ki, yaxşı yazmısınız, ürəyiniz istəyən nəticə olacaq. Listeningi də birazdan paylaşacağıq.